11 il tarixində səhər proqramı davam edir. Bizə yeni qoşulanlarınız varsa, hər biriniz ürəkdən salamlayır və diqqətinizə çatdırırıq ki, proqramımız çox maraqlıdır. Rəngarəng rubrikalar sizə təqdim olunur. Əlbəttə ki, məlumat dolu, eyni zamanda gözəl musiqilər. Bu səhər sizin töhfəniz olacaq. Elə istərdik ki, musiqi demişkən, daha bir musiqi istəyək. Köhnə Bakı Ağşəhər İnstrumental Ansambl Ansamblin bədii rəhbəri Orxan Mirnatiq oğludur. Bu səhər rəngarəng musiqilərlə təşrif buyurmuşsunuz və musiqiçi yoldaşlarınızı təqdim etməyi sizə xahiş edəcək. Çox sağ olun, xalqımızı salamlayıram və gözəl musiqiçilərimi istəyirəm təqdim edəyəm. İstəyirəm piyanodan başlayan, bugün həm Ceyhunun doğum günüdür. Bizi təbrik edirik. Can sağlıq, uzun ömür. Ceyhun Kərimov, zərb alətlərində Fuad Mehdiyev, Udanik alətində böyük, necə deyərlər, iki qardaş, böyük sənətkarlarımız, Taliyə Qafarov və əziz qardaşım İsmail Əlizadə. Buyurun. Təşəkkür edirik, minnətdarıq, ritmik ifa edin bu səhər. Əziz tamaşaçılar, hər birimizi xoş ovqata, yüksək əhval-ruhiyyə emosiyalara köklədi.